Salam əziz uşaqlar, sizə dəstək məqsədi ilə çəkdiyimiz mövzu izahlarımız davam edir. Bugünkü mövzu izahımız adi və onluq kəsrlər mövzusuna aiddir. Mövzu izahına keçmədən əvvəl xatırladım ki, əgər dərslərimizə qoşulmaq istəyirsinizsə, sol yuxarı pəncərədə görünən nömrə ilə əlaqə saxlaya bilərsiniz və bizi Instagram səhifəsindən izləmək istəyirsinizsə, sağ yuxarı hissədə görünən hesabı follow edə bilərsiniz. Deməli, başlayaq uşaqlar. Adi və onluq kəsrlər. Birinci adi kəsrlərin izahına başlayacağıq. Adi kəsr deyəndə nə başa düşülür? Bunun tərifinə baxaq. Əgər A və B natural ədədlər olarsa, A bölünsün B şəklində göstərilə bilən ədədlərə adi kəsrlər deyilir. Məsələn, 5 bölünsün 13. Yəni, bunlar ikisi də natural ədədlər olmalı ki, bunlara adi kəsrlər deyə bilərsiniz. 12 də 17 və s. Adi kəsrlərin iki qrupu var, düzgün kəsrlər və düzgün olmayan kəsrlər. Düzgün kəsrlər, bir də düzgün olmayan kəsrlər. Əgər kəsrimizin surəti məxrəcindən kiçikdirsə, onda belə kəsrlərə deyəcəyik düzgün kəsrlər. Yəni, surət A-dır, məxrəc B-dir. A kiçikdir, B olarsa bu kəsr düzgün kəsr adlanacaq. Yox, əgər surətin məxrəcindən böyükdür və yaxud bərabərdirsə, onda belə kəsrlərə düzgün olmayan kəsrlər deyəcəyik. Məsəl üçün, düzgün kəsr deyirsə, 5-də 3, 2-də 1, 17-də 13 və s. belə gedir. Düzgün olmayan kəsr deyirsə, 5-də 5 yaza bilərsiniz, surət məxrəcə bərabər ola bilər, 10-də 11, 15-də 17 və s. Bunlar da düzgün olmayan kəsrlərdir. Bu anlayışları bilməliyik ilk öncə. Belə bir nümunə düşə bilər. N-in hansı qiymətində 2N çıxaq 7 bölünsün, N üstə gəlinsin 6. Kəsri düzgün kəsirdir. Deməli, düzgün kəsir deyirsə, bizim tərifimizdən istifadə etməliyik. Düzgün kəsirdə surət məxrəcdən nə olmalı idi? Kiçik olmalı idi. Deməli, bunu bərabərsizliyi həll etmək üçün n-ləri bir tərəfə keçirtməliyik, ədədləri bir tərəfə. Sağ-sol ədədlər və yaxud dəyişənləri yerlərini dəyişdiyi zaman onlar da işarə dəyişəcək. 2n-dən n-i çıxırıq, cavab qalır n, kiçikdir 13-dən. İndi baxacaq, 13-dən kiçik olmalıdır, bir bu şərt ödəməlidir uşaqlar. Bir də, sürət də məxrəcdə natural ədəd olmalı idi demişdik. Yəni, aşağıda n-in yerinə onsuz da natural ədədlərin hər birini yazsanız, məxrəc 0-dan böyük eləyəcək, natural olacaq. Amma sürətə fikir versəniz, 2n-7 böyükdür 0 şərtini mütləq daxil eləməlisiniz. Burada 2n böyükdür 7-dən, n də böyükdür 3,5-dən olacaq. Deməli, siz elə bir ədədlər seçməlisiniz ki, 3,5-dən böyük olsun, 13-dən kiçik olsun. 3,5-dən böyük 4, 5, 6 və s. gedir 12-də daxil olmaqla. Burada bərabər işarəsi olmadığına görə 13-ü götürə bilməyəcəksiniz. 4-dən 12-yə qədər bütün natural ədədlər götürüləcək. Deməli, bundan sonra keçirik qarışıq ədəd anlayışına. Adi kəsrlərdən sonra qarışıq ədəd, məsələn, 5 tam, 13-də 7. Qarışıq ədədin tərifi budur ki, həm tam hissədən, həm kəsr hissədən ibarət olan ədədlərə qarışıq ədədlər deyilir. Qarışıq ədədi tam kəsr hissəsi verilibdir, görürsünüz. Adi kəsrə çevirməkdən ötürü məxrəcə olduğu kimi saxlayacaqsınız. Tam hissəni vuracaqsınız məxrəcə, üzərinə gələcəksiniz sürəti. O da eləyəcək 13-də 5-i 13-ə vurduğunuz zaman 65, üstə gəl 7. Bərabərdir 72 bölünsün 13. Gördüyünüz kimi düzgün olmayan kəsr alınacaq hər zaman, çünki onun tam hissəsi var. Bir dənəsində yazaq, yaxşı yadınızda qalsın. 5-də 1 məsələn, 6,5-də 1. Bu olacaq 5-də 6-nı 5-ə vurub, üzərinə gələcəksiniz 1-i. Olacaq 5-də 31. İki dənə kəsrə baxdıq. Sonra növbəti xassəmizdə keçək kəsrlərin əsas xassəsinə. Kəsrin əsas xassəsi nədir uşaqlar? Kəsrin surətini və məxrəcini eyni bir ədədə vurduqda onun qiyməti dəyişməz. Məsələn, kəsrin surəti məxrəci olsun A, surəti olsun B, tutaq ki. Bunu hansısa bir K ədədinə vursanız, A vur K, B vur K. Bunların qiymətləri eyni olacaq, yəni eyni kəsrlərdir. Məsələn, 5-də 3-dür, mən istəyirəm məxrəclərin 20 edim. Bunun ikisini də, surətini də, məxrəcini də vururam. 4-dəki 20 olsun, o da olacaq 20-də 12. Yəni, bu kəsrin qiymətindən bu kəsrin qiyməti bir-birinə bərabərdir.
Eyni zamanda vurduğumuz kimi sürəti və məxrəci eyni bir ədədə bölə də bilərik. Bölmənin adı adlanacaq ixtisar. Məsələn, 20 bölünsün 30. İxtisar eləyə bilərik bunu. Mərhələli ixtisar da eləyə bilərsiniz. Birbaşa əbovlarına da bölə bilərsiniz. Bunların əbovları 10-dur, ona bölürük 2. Burada da ona bölürük 3. Cavabımız 3-də 2. Məsələn, 42-də 36. İndi gəlin mərhələli ixtisar edək. Tutaq ki, birinci 2-yə bölünməsi ağlınıza gəlir. O zaman 2-yə bölündə düşür 18, burada düşür 21. 21-də 18. Bu bir də görürsünüz bölünür 3-ə, 3-ə bölürsünüz yazırsınız cavabı. Cavab verir 7-də 6. Bir dəfəlik də bölə bilərdiniz, 6-ya da bölə bilərdiniz. Həm mərhələli ixtisar doğrudur, həm də birbaşa əbovlarına bölmək doğrudur. Sonra gəlir uşaqlar növbəti hissədə kəsrlərin müqayisəsi. Baxın, mən soldakı ardıcıllıqla gedirəm. Kəsrlərin müqayisəsinə baxırıq. Birinci, məxrəcləri bərabər olan kəsrlərə baxaq. Məxrəcləri bərabər. Mən sözlə deyirəm, siz qeyd edin. Məxrəcləri bərabər olan kəsrlərdən surəti kiçik olan kəsr kiçik olacaq. Məsələn, 5-də 3, 1-də 5-də 2. 5-də 3 böyük olacaq. Gəlin bunu əyani şəkildə göstərək. Məsələn, hər hansı bir çevrədir. Bir var bu çevrəni 5 bərabər hissəyə bölüb. Üçünü götürəsiniz. Üçünü götürəndə belə olacaq da. Bu hissə rəhlənmiş olacaq bunlar. Bir də var onu 5 bərabər hissəyə bölüb. İkisini götürəsiniz. İkisini götürəndə də buranı rəhləmiş olacaqsınız. Şəkildən də aydın görünür ki, sol tərəfdəki daha böyük olacaq. Yəni, məxrəcləri bərabər olan kəsrlərdən sürəti böyük olan kiçik olacaq. Sonra, ikincidə sürətləri bərabər olan kəsrlərə baxaq. Sürətlər bərabər. Sürətləri bərabər olan kəsrlərdən isə məxrəci böyük olan kəsr kiçik, məxrəci kiçik olan kəsr böyük olacaq. Ən sadə şəkildə sürəti 1 olan kəsrə baxaq, 2 kəsrə. 1 bölünsün 3, bir də var 1 bölünsün 4. Məsələn, eyni boyda bir dənə düz bucaqlı götürürəm. Bunların eyni uzunluqları eynidir. Biri biraz böyük oldu. Bunu kiçildək biraz. Deməli, birincini böləcəm 3 yerə. İkincini böləcəm 4 yerə. İndi 3 yerə böldüyünüz hissədə görürsünüz ki, hissənin biri daha böyükdür. 3 yerə bölüb birin götürmüşəm. 3-də 1 bu deməkdir. Amma 4 yerə bölüb birin götürmüşəm. Bu hissədir. Daha kiçikdir. Daha dar bir hissə alınır. Deməli, aydın görünür ki, sürətləri 1-dirsə, hər ikisində məxrəci 3 olan daha böyük oldu. İndi sürət 1 olmuyor, fərqli bir ədəd ola bilər. Məsələn, sürətlərə 17 yazıram, aşağıya birinə yazıram 22, birinə yazıram 32. Biz nə yadımızda saxladıq? Sürətləri bərabər olan kəsrlərdən məxrəci kiçik olan kəsr böyük olacaq. Üçüncü müqayisə üsulumuz nədir? Həm sürəti, həm məxrəci fərqli ədəddir. Məsələn, 5-də 3, 1-də 6-da 4 olsun. Bu zaman siz ürəyiniz istəsə məxrəclərin eyni bir ədədi tamamlaya bilərsiniz. Ürəyiniz istəsə sürətlərin. Yəni, ortaq məxrəci də gətirə bilərsiniz, ortaq sürəti də gətirə bilərsiniz bunları. Məsələn, məxrəclərin eyni eləmək istəyirsiniz. 6-ya və 5-ə bölünən ədəd axtarırsınız. 30-dur təbii ki. Bunların hər ikisini 30 eləmək istəyirsiniz. Bu məxrəcin 30 eləməkdən ötürü 6-ya gərək vurasınız. Sürəti də gərək 6-ya vurasınız. Bunun məxrəcin 30 eləməkdən ötürü gərək 5-ə vurasınız. Amma gərək sürəti də eyni bir ədədə vurasınız ki, qiymət dəyişməsin. Kəsrin əsas xassəsinə görə. İndi birinci olacaq 18, 30-da 18, ikinci olacaq 30-da 20. İndi baxın, 30-da 18, 1-də 30-da 20. Biz dedik ki, məxrəcləri eyni olan kəsrlərdən sürəti böyük olan kəsr böyük olacaq. Yəni, 30-da 20 daha böyükdür. 30-da 20-də 6-da 4-ün cavabı idi. Yəni, siz hökmən bunların, sürətlərin ya da məxrəclərin bərabərləşdirməlisiniz ki, hesablaya biləsiniz hansı böyükdür. Bir də elə bir kəsrlər olacaq ki, uşaqlar, orada sürəti məxrəci bərabərləşdirə bilməyəcəksiniz. Çox böyük ədədlər verir. Məsələn, 100-də 103. Sonra verir 105-də, tutaq ki, 108 kəsrin. Bunlara baxaq. Bunlara baxanda müəyyən bir ardıcıllıq tutmalısınız siz. Müəyyən bir qanuna uyğunluq tutmalısınız burada. Çünki hər ikisinə də baxanda görürsünüz ki, surət məxrəcdən 3 vahid böyükdür, gördünüz.
Ona görə bunun sürətini ayıraq. Bax, 100-də 103-ü, 100-pi 103 kimi göstərəcəyik. Və bunu da ayrı-ayrı kəsirlər kimi göstərsəniz, biraz kiçik yazım ki, qoy sıxsın bura hamısı. 100-də 100, üstəcə 100-də 3. %100 1 deməkdir. Də birinci kəsrimiz olacaq 1 pi plus %3. İkinci kəsrimizdən də sürətdən 105-i ayıraq. Aşağı ilə əlaqəlidir. Axı bu əlaqəni yaratmalıyıq. Bunu da ayrı-ayrı kəsrlər kimi göstərsək %105, üstəcə daha doğrusu 105-də 105, üstəcə 105-də 3 olacaq. 105-də 105, 105 böl 105 deməkdir. Yəni 1-dir cavabı. 1 üstəcə 105-də 3 olacaq. Ümumiyyətlə, əgər kəsrin sürətlə məxrəci bir-birinə bərabərsə, onun cavabı 1-ə bərabərdir. Bunu da qeyd edə bilərsiniz. Deməli, indi bunların müqayisəsinə fikir verdikdə hər ikisində 1-i görürsünüz. Deməli, 1 hər ikisində eynidir. Birin üzərinə 1 var %3 gəlsin, bir də var 105-də 3 gəlsin. Deməli, sizin müqayisə edəcəyiniz hissə %3 ilə 105-də 3-dür. Burada da gördüyünüz kimi sürətləri bərabərdir. Sürətlər bərabər olan kəsrlərdən nə demişdik? Məxrəci böyük olan kəsr kiçik, məxrəci kiçik olan kəsr böyük olacaq. Deməli, 100 daha kiçik olduğu üçün %3 böyükdür. Birin üstünə də %3 gələndə o daha böyük ədəd eləyəcək. Deməli, %103 daha böyükdür 105-də 108-dən. Bunu da bu formada yadınızda saxlayın. Biri bir sual verə bilər. Deyə bilər ki, x-in yerində neçədən kəsr dayanır ki, bu 5-də 1-dən böyük olsun, 15-də 7-dən kiçik olsun. Deməli, yenə kəsrlər müqayisəsinə gedəcəyik. Sağ tərəfdəki kəsr 15-dir məxrəci, sol tərəfdəkinin də məxrəcin 15-idir. 15 etməkdən ötürü gərək 3-ə vuraq bunu. Sağını da, sürətini də məxrəcini də. Onda olacaq 15-də 3. Burada da olacaq 15-də 7. 15-də 3 ilə 15-də 7-nin arasında deyir hansı kəsrlər var. Bunları soruşurdu. Təbii ki, 15-də 4, 15-də 5 və 15-də 6. Sayını soruşursa, deyəcəksiniz ki, 3 kəsr var bu formada. Bu tipli suallar düşə bilər. Adi kəsrlər üzərində əməllər deyir. Adi kəsrlər üzərində əməllərə baxmazdan əvvəl gəlin bu aşağıdakı qaydaları da deyək. Bunu hələ ki saxlayıram, bunu sonra deyəcəm. Çünki müəyyən misallar seçmişəm, o misalları həll eləyəcəyik sizinlə. Qarşılıqlı tərs ədədlər deyəndə nə başa düşürük? Qarşılıqlı tərs ədədlər sürətləri, məxrəcləri, yerlərini dəyişik olan ədədlər olacaq. Məsələn, 5-də 7 və 7-də 5 sürət və məxrəcin yeri dəyişikdir. Qarşılıqlı tərs ədədlərin əsas xassəsi odur ki, onların hasili hər zaman 1-ə bərabərdir. Nəyə görə? Bunları ixtisar edirsiniz, cavab qalır 1. Düzdürmü? Məsələn, deyir 10-da 4. 10-da 4-ün qarşılıqlı tərsi olacaq. Bu 10-da 4-ü biz belə yaza bilərik də 10-da 4 və yaxud ixtisar edib yaza bilərsiniz 5-də 2. 5-də 2-nin qarşılıqlı tərsi olacaq 2-də 5. Bu qarşılıqlı tərs ədədlərdir dedikdən sonra yuxarıdakıların hər bir anlayışını vermişik. Gəlin elə adi kəsrlər üzərində əməllər də deyək. Bu 8 də orada daxil olacaq deyə onu sonraya saxlamışdım. Adi kəsrlərin toplanmasına baxaq. Məsələn, deyir ki, 3 tam 2-də 1, üstəgəl 2 tam 5-də 3. Bunları toplamalıyıq. Bunların tam hissəsini toplayacaqsınız toplama zamanı. 2-də 1 ilə də 5-də 3-ü toplayacaqsınız. Ortaq məxrəci gətirəcəksiniz. 2-də 1 ilə 5-də 3-ün ortaq məxrəci həm 2, həm 5-ə bölünən ədəd 10. Bu hissəni 5-ə vuracaqsınız ki, 2 çünki 5-ə vuranda 10 eləyir. Bu hissəni isə 2-yə vuracaqsınız. Tamamlayıcısı 2-dir. Onda sürətə 5, üstəgəl 6 yazmalısınız. Bu eləyəcək 5 tam 10-da 11. Onda 11 nə deməkdir uşaqlar? 11-in içində bir dənə 10 var axı. Yəni 1 tam 10-da 1 deməkdir. O 1 tamı verirsiniz 5-in üzərinə. Olur 6 tam 10-da 1. Yəni buradan elə bil 10 çıxırsınız. Onu 10-a böləndə 1 düşür. O 1-i verirsiniz 5-in üzərinə. Burada da qalır 10-da 1. Çıxanda necə çıxacaqsınız? Məsələn, 3 tam 2-də 1 çıxılsın 1 tam 5-də 3. Bunları qarışıq ədədi tam daha doğrusu adi kəsri çevirib də çıxa bilərsiniz.
Belə çıxsanız daha məsləhətli olacaq. Məsələn, birincisi eləyəcək 2-də, 3-ü 2-yə vurub üzərinə 5 bir gələcəksiniz, eləyəcək 7. Çıxılsın 5-də, 1-i 5-ə vurub üzərinə 3 gələcəksiniz, 8. 2 ilə 5-ə ortaq məxrəc olacaq 10. Bunu vuracaqsınız 5-ə. Bunu da vuracaqsınız 2-yə. 7 dəfə 5 olacaq 35. 2 dəfə 8 olacaq 16. Bunları çıxdı elədi 19. 19 bölünsün 10 bərabərdir. 19'u 10'a böləndə. İndi burada qayda keçəcəyik ona bölmənin qaydasını. Ona bölən zaman 19'un tam hissəsi bu sonundadır. Virgülü var da. Onu bir vahid sola dartmalısınız. 1 tam onda 9 olacaq. Çünki onun yanında bir dənə sıfır var. Bu da çıxma qaydasıdır uşaqlar. İndi vurulmasına baxaq. Adi kəsrlərin vurulması. Məsələn deyir 3 tam 5'te 2 vurulsun. 34 bölünsün. Tutaq ki 34'ü gəlin burada yazaq. Yaxşı ixtisarlarımız geçsin. 34'te 15. Deməli vurma zamanı hökmən bu tam kəsir hissəni biz yəni qarışıq ədəd çevirməliyik adi kəsirlərə. Bu da olur 5'te 3'ü 5'e vurub üstüne 2 gəlsiniz. 17 vurulsun. 34'te 15. İxtisar edəcəksiniz. Burada qalacaq 2. Bundan bunu ixtisar edəcəksiniz. 3. Olacaq 2'de 3. 2'de 3. Bunu gəlin burada göstərim hər ihtimala qarşı. Çünki başa düşməyənlər ola bilər. 3'ün içinde 2 bir dənədir. Böldüz, yazdınız. 3'ün 2 çıxdınız, qalıq 1. Bax, bu tamı yazırsınız bura. 1 tam, 2'de 1. Bu da qalığımızdır. Qalıq həmişə sürətlə yazılır. Yadda saxlayın. Dördüncü bölünməsinə baxaq. 5'te 7 bölünsün 5'te 3 rahatından başlayaq. 5'te 7 bölmə zamanı bunu hökmən vurmaya çevirməlisiniz. Vurma zamanı 5'te 3'ün tersini yazmalısınız. Qarşılıqlı ters ədədlər nəyi deyilirsə bayaq dedim. Baxın ona görə bayaq birinci qarşılıqlı ters ədədləri izah etdim ki, burada bizim köməyimizə çatsın. O zaman aşağıda qalır 3, yuxarıda 7. Bunun cavabını tam kəsir hissə şəklində verə bilər. 7-ni 3-ə böləcəksiniz. 7-nin içində 3 2 dəfədir. Qalıqda qalır 1. Dedik ki, tamı bura yazmalıyıq. 3 bura, qalıqda sürətlə qalmalıdır. Belə uşaqlar. Gəlin 4-cüyə aid bir dənə də nümunə yazaq. 5 tam 2-də 1 bölünsün. 5'te 11. Bak bunu sürətin məxrəcinə deməli tam kəsir hissəsinin məxrəcinə vurub üzərinə sürəti gəlməliyik ki, bunu çevirək düzgün olmayan kəsirə 2'de 11 eləyəcək. Bölünsün 5'te 11. Deməli qaydamız necə idi? Vurmaya çevirməliyik və bunları vuran zaman sürət məxrəcin yeri dəyişəcək, yəni tərsinə çevriləcək kəsiriniz. Bunlar ixtisar gedir. 5 bölünsün 2. 5 bölünsün 2 yaz. Bunu adi kəsir kimi də göstərə bilərsiniz. Onluq kəsir kimi də göstərə bilərsiniz. Gəlin bu səfər onluq kəsir şəklində göstərək. Həm də siz də öyrəşin. 2 dəfə 2 eləyəcək. 4. 5-dən 4 çıxırsınız 1. 1-in içində 2 olmadığı üçün bura vergül atırsınız. Bu hissəyə də 0 yazırsınız. Onun içində 2 olacaq 5 dəfə. 5 dəfə 2 10. Ondan da 10 çıxırsa 0. Deməli cavabımız olacaq 2 tam 10'da 5 uşaqlar. Sonra var hissə və kəsir. Yəni burada ədədin hissəsini, kəsirlərin hissəsini tapacağıq, ədədlərin hissəsini tapacağıq. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən kəsirə vurmaq lazımdır. Məsələn, sizə deyir ki, 20 ədədinin 5'te 3 hissəsini tapın. Siz ibtidai sinifdən həmişə öyrənmişsiniz belə deməyək ki, 20'ni məxrəcə bölüb sürətə vuracağıq. İndi biraz böyüdükdən sonra bunu biz deyirik ki, ədədi, yəni 20'ni elə birbaşa bu kəsrə vururuq. Vuranda da 20'nin məxrəcində bir daha uşaqlar. O biri yaza da bilərsiniz, yazmaya da fərq etməz. Kimi çaşdırırsa məxrəcində də dolmayanda bura bir yaza bilər. 5 ilə 20'ni ixtisar edəcək 4, 4'ü də 3'ə vuracaq, cavab 12. Bir də var uşaqlar, sizdən sorsun ki, hissəsinə görə ədədi tap. Hissəsinə görə ədədi tapandıysa, ədədi hissə göstərən kəsirə bölmək lazımdır. Bax, belə soruşa bilər. 5'te 3 hissəsi 20 olan ədəd. Olan ədəd. Bu zaman nə edəcəksiniz? Bunlar fərqli şeylərdir. Bunları qeyd edərsiniz.
20-ni götürüb 5-də 3-ə böləcəksiniz. Yəni 20-ni vuracaqsınız 3-də 5-ə. Yenə bu məxrəcini 1 ata bilərsiniz. Bu eləyəcək 3-də, yəni 1-i 3-ə vurursunuz 3, 20-ni 5-ə vurursunuz 100. Bunu da tam kəsir hissəsinə ayırmaq istəyirsinizsə 100-ü 3-ə bölürsünüz. 100-ün içində 3 33 dəfədir. 33 tam, 3-də qalıq da düşür, bir qalığı yazırsınız sürətə. Bunların üzərindən artıq keçdik. Bunu da dediyi uşaqlar kəsirlər müqayisəsi də deyildi. Bu da onluq kəsirlərə baxaq. Onluq kəsirlər məxrəci 10, 100, 1000 və s. olan kəsirlər ki, onlara onluq kəsirlər şəklindədir. Rahat göstərmək olur. Məsələn, 10-da 7-dir. Siz bunu yazacaqsınız 0 tam 10-da 7. Və yaxud da ki, 100-də 7-dir. Götürüb yazacaqsınız 0 tam. 100-də olmaqdan ötürü vergüldən sonra 2 rəqəmi yerləşdirməlisiniz. 0 tam 0, 7. Bu formada yazacaqsınız. Və yaxud da deyir ki, 100-də 1000-də olsun. 1000-də 18. Yazırsınız 0 tam. 1000-də olmaqdan ötürü burada 3 dənə rəqəm olmalıdır. 18 yazırsınız. Arada rəqəm çatmır. Bu araya daxil edirsiniz 18-ə. Bunlar onluq kəsirlərdir. Onluq kəsirlərdə müqayisəyə birinci baxaq. Məsələn, deyir ki, 0 tam 13 böyükdür, yoxsa 0 tam 103 böyükdür, 1000-də 103 böyükdür, yoxsa 0 tam 10.000-də 1003 böyükdür. Bax, bu tipli suallar düşür. Demək, uşaqlar, birinci nəyi yadımızda saxlamalıyıq? Bu virgüldən sonraki ədəd var, ha, 13. 13-ün yanına siz nə qədər 0 yazırsınız, yazın, onun qiyməti dəyişməz. Niyə görə dəyişməz? Bu, 13 deməkdir də, 13. Elə bilin ki, onun yanına 0 yazmaq, 1000-də 130 yazmaq deməkdir. Sürəti də, məxrəci də ona vurdu, onun üçün qiymət dəyişməz. Geri ixtisar edib, yəni 13 yaza bilərsiniz. İndi bunu deməyin də məqsəd nədir? Bunları rahat müqayisə eləmək istəyirsinizsə, bu vergüldən sonraki birlər hər birində eynidir. Sonra ikinci rəqəminə baxırsınız, 3 yazıb, ikisində 0 yazıb. Bunları da gəlin sıfırlarla tamamlayaq. Vergüldən sonra hər birində 4 dənə rəqəm olsun. Baxın, bura 1 sıfır, deməli yuxarıya 2 sıfır yazmalıyıq. İndi üçüncü rəqəminə baxsanız, aydın görəcəksiniz hansı böyükdür, hansı kiçikdir. Və yaxud belə eləyə bilərsiniz, 1300 böyükdür, 1030 böyükdür, yoxsa 1003, belə daha rahat. Görürsünüz ki, 1300 daha böyükdür. Deməli, 0 tam %13 daha böyük ədədiymiş. 1000-də 103 bundan biraz kiçikdir. 10.000-də 1300 isə bunlardan ən kiçikdir. Halbuki ən böyük o görünürdü. Sıfırlarla ora rəqəmlərin sayını eyniləşdirib, sonra onları müqayisə edəcəksiniz. Bu belə. Sonra demək nə deyə bilərik? Onluq kəs, bəzi kəsirlər var ki, onları onluq kəsir şəklində göstərmək olur, bəzilərini göstərmək olmur. Məsələn, tutaq ki, sizə baxanda deyəcək ki, 30-da 7, bu onluq kəsir şəklində göstərə bilərsiniz, yoxsa yox, bunu şifahi nəcür biləcəksiniz. 30-un tez bölənlərini ayıracaqsınız beyninizdə, 2, 3, 5 eləyir, yazıb da ayıra bilərsiniz. Məxrəcdə 2-dən 5-dən fərqli ədəd gördünüzsə, bu işləri körlüyür. Yəni, 3-ü siz elə bir ədədə vura bilmərsiniz ki, onluq kəsir olsun, ona görə qaydamızı deyirəm, yazın. Məxrəcdəki ədədin sayda vuruqlara ayrılışında 2 və 5-dən fərqli bir ədəd varsa, o kəsri onluq kəsir şəklində göstərmək olmaz. Bunu onluq kəsir şəklində göstərmək olmaz. Məsələn, sizə deyir ki, 50-də 13. Siz tez 50-ni sayda vuruqlarına ayırırsınız. 2-yə bölünür, 25 düşür, 25 5-ə bölünür, 5-də 5-ə. Bunun sayı dəvuqlarına fikir verdikdə, ancaq 2-lər və 5-lərdir, deməli bunu göstərə biləcəksiniz. Bunu göstərmək olar. Tamam, olarsa necə göstərəcəyi onluq kəsir şəklində? Təbii ki, kəsir xətti bizə bölməni bildirir, götürüb 13-ə 50-yə böləcəyik. 13-ün içində 50 yoxdur, yazacaq 0 tam. 130, bura 0 gəlirsiniz. 130-ün içində 50-ni axtarırıq 2 dəfə. 2 dəfə 50 olur 100, 130-dan 100 çıxırsınız 30. 30-da 50 yoxdur, aha, burada nə eləməliyəm? Burada bir dənə 0 gəlməliyəm yenə. Deməli, 300-ün içərisində 50 olacaq 6 dəfə və bunu da vurursunuz, cavab 0. Burada 0 qalırsa, deməli, siz bölmə əməlinin yerinə yetirmişsiniz.
50-də 13-ü siz artıq göstərə bilərsiniz 0-dan %26 şəklində. Və yaxud bunun ikinci bir qaydası 50-də 13-dür. Məxrəcini 50-dən böyük onluq ədədə tamamlamalısınız, yəni 100-ə tamamlaya bilərsiniz, 2-yə vura bilərsiniz, o zaman olacaq %26. Bu da bərabərdir 0-dan %26. İki üsulundan öyrətdim uşaqlar, kimi hansı rahatdırsa, onunla yadında saxlaya bilər. Onluq kəsirlərin müqayisəsini dedik. Onluq kəsirlər üzərində əməllər. Məsələn, onluq kəsirləri necə toplayacaqsınız? 3,7 üstəgəl 5,2 ya da %23 yazaq. Deməli, toplama zamanı hökmən uşaqlar tam-tamın altında yazılmalıdır. Baxın, vergülləri vergülün altında yazacaqsınız. 23. Bura 0 ata bilərsiniz. Bayaq izah elədim. Ora sıfırlar neçə dənə sıfır yazırsınız? Yazın qiymət dəyişmir. Sadəcə birin yazmaq kifayət ki, biz bunları rahat toplayaq. 0-dan 3, 3, 7 ilə 2, 9, burada da 8. Deməli, cavabımız olacaq 8,93. İndi gəlin bunları çıxaq. 3,7 çıxaq, 5,23 desin. Yenə də hökmən çıxanda da tamı tamın altından yazıb çıxmalısınız uşaqlar. Burada görürsünüz, rəqəm yox ki, mən çıxam. Ona görə 0 hökmən gətirməlisiniz. 370-dən 523-ü necə çıxırdısa, eyni qaydanla çıxacaqsınız. 10-dan 3 çıxanda 7, buradan birini verdiyimiz üçün 6 qalıb, 6-dan 2, 4, burada da 1 tam. Tamı da tamın altından yazırsınız. Toplanması, çıxılması bu. İndi vurulmasına baxaq. Məsələn, 3,2 vurulsun, 5,3. Yazırsınız, 3,2 vurulsun, 5,3. Adi 32-ni 53-ə necə vururdusa, o qaydada vurmalısınız uşaqlar. Elə bilin ki, heç vergülləri görmürsünüz. 3 dəfə 2, 6, 3 dəfə 3, 9, 5 dəfə 2, 10, 0 yazırıq 1 yadda, 5 dəfə 3, 15, 1 yadda 16 toplayırıq. 6, 9, 6, 1. Vergüldən sonra 2 rəqəm var deyənə buradan ayırırıq. Deməli, bunun cavabı nə olur? Soldan başlayıb 2 dənə ayırırıq uşaqlar, bax belə. 16,96. İndi bölünməsinə baxaq. Məsəl üçün, 5,2 deyir, bölünsün 0,4. Yazırıq, 5,2 bölünsün 0,4. Uşaqlar, vergüldən sonra burada neçə dənə rəqəm var? Bir dənə rəqəm var. Burada da bir dənə rəqəm var. Mən bu vergülü sağa da arta bilərəm. Amma buradakı rəqəmlərin sayı qədər də artacağım. Vergülü sildim. Vergülü silmək əslində bunu ona vurmaq deməkdir. Sağ tərəfi də ona vurdum. Ona vuranda deməli vergül gəlir, düşür bura. Əslində siz nə edirsiniz burada? 52-ni götürüb bölürsünüz 4-ə. 5-in içində 4 bir dəfə yazdınız. 5-dən 4 çıxırsınız 1, 2-ni düşdünüz aşağı, 12-in içində də 3. 3 dəfə 4, 12. Burada da cavab 0. Deməli cavabınız oldu 13. Və yaxud onluq kəsirləri belə bölmək qaydası var. 3,03 bölünsün, tutaq ki, 3, üstə gəlinsin, 1,11 bölünsün, tutaq ki, bu da 3, bunu hesablayaq. Deməli, vergüldən sonra rəqəm varsa, o vergülləri yox eləyə bilərsiniz. Vergülləri yox eləmək, bu vergüldən sonra 2 dənə rəqəm varsa, burada 2 dənə rəqəm gələ bilərsiniz. Yəni, vergül qoyub 2 sıfır ata bilərsiniz. Sizi çaşdırırsa əgər. Burada da. Sonra vergülləri atın. 303 bölünsün 300 deməkdir. Üstə gəlinsin, burada da 111 bölünsün 300. Bu da bərabər olacaq uşaqlar. Məxrəcləri eyni olan kəsirlər oldu 300-də. 303 ilə 111-i toplayırsınız, 414, düz topladım mı? Deməli, bunlar ikisi də 3 ixtisar edən kəsirlərdir, ixtisarlarınızı aparsınız. Yer gəlmişkən burada da ixtisar edib davam eləyə bilərdiniz. Deməli, 414-ü 3-ə bölsəm, 1, 2, deməli, 8 bölünsün, 300-ü də 3-ə bölsəm, 100. 100-ə bölündə də nə edirik dedik? Bunun tam hissəsi sonundadır. Vergülü 2 sıfır olduğu üçün 2 vahid sola da artırsınız. Yəni, cavabınız olacaq 1,28. Ümumiyyətlə, tam ədədlərin vergülləri, tam hissələri axırdadır. Həmişə, amma onu yazmırıq. Yazmağa ehtiyac yoxdur.
Bir de var dövrü kəsirlər uşaqlar. Gəlin dövrü kəsirlərə də baxaq. Dövrü kəsirlər nədir? Tərif kimi belə deyə bilərik. Sonlu dövrü onluq kəsir şəklində göstərilə bilməyən ədədlərə dövrü kəsirlər deyilir. Məsələn, bayaq biz dedik ki, məxrəcdə 2-lər, 5-lər olmalıdır ki, siz onu onluq kəsir şəklində göstərə bilərsiniz. Əgər məxrəcdə 2-dən 5-dən fərqli ədəd varsa sadə vuruqlar ayrılışında, onu artıq dövrü kəsir kimi göstərəcəksiniz. Məsələn, 15-də 7. 15-in sadə vuruqları ayıran kimi onsuz da görürsünüz. 3-dən 5-dir. Bax, bu 3-ə görə bu kəsir, onluq kəsir şəklində göstərə bilmirsiniz. Göstərə bilmədiyiniz üçün bu olacaq dövrü kəsir. Yəni, 15-də 7-ni biz dövrü kimi nə cür göstərməliyik? 7-ni böləcəyik 15-ə. Onsuz da qayda eynidir. Onluq kəsir kimi göstərəndə də yuxarıdan aşağıya bölürdük. 7-nin içində 15 yoxdur. Yazırıq 0 tam. Bura 1 0 gəlirik. 70-in içində 15 olacaq 4 dəfə. 4 dəfə 15, 60 yazdıq. 70-dən 60 çıxdıq 10. Onun içində görürəm ki 15 yoxdur. Yenə 1 0 atıram. 100-ün içində 15, 6 dəfə yazdım. 90. Fikir verin, qalıq yenə 10 qaldı. Onun yanına 0 atıram. 100-ün içində 15, yenə 6 dəfə. 6-nı 15-ə vururuq, 90. Yenə burada 10 qaldı və bu formada davam eləyəcək. Yəni təkrarlanmaları gördük, bu 6-lar təkrarlanır. Olacaq 0 tam, 4, 6, 6, 6 və s. Bunu da belə yaza bilərik. 0 tam, 4, dövrdə 6. Çünki təkrarlanan ədədin dövrdür. Bu, adi kəsrin dövrü onluq kəsir şəklində göstərilmə qaydası idi. İndi isə tərsinə baxacağıq. Yəni, sizə dövrü kəsirlər verəcək. Məsələn, 0 tam, 7, 7, 7 və s. Və yaxud 9 tam, 12, 12 və s. Sonra versin 3 tam, 1, 5, 5, 5 belə bir kəsir. Sonra 4 tam, 12, 6, 6, 6 və s. Hər tipdə yazdım. Deməli, birinci siz bunları dövrü kəsir kimi göstərməlisiniz. Yəni, dövr edən hissə nədir? 7-lər təkrarlanıb 7-dir. Bərabərdir. İkinciyə baxaq. Dövr tam yazırsa olduğu kimi dövr edən hissə 12-dir. 12-lər təkrarlanıb, dövrdə 12. Bərabərdir. 3 tam 1. Burada fikir verin, 5-lər təkrarlanıb. Başlayırsınız 5-i dövrdə yazmağa. Burada 4 tam 12, 6-lar təkrarlanıb yazırsınız 6-nı dövrdə. İndi birinci ilə ikinci kəsrə baxdıqda görürsünüz ki, təkrarlanma vergüldən həmən sonra, yəni tam hissədən həmən sonra başlayır. Ona görə bu kəsrlərə deyirlər saf dövrü onluq kəsrlər. Bunun da qeydini götürün. Amma bunlarda birinci təkrarlanmayan müəyyən bir hissə gəlir, sonra dövrələməyə başlayır. Onda bunlara deyirlər qarışıq dövrü onluq kəsrlər. Qarışıq. Bunların da fərqini biləndən sonra başlayaq bunları adi kəsir kimi göstərməyə. Bunları biraz şriftini kiçildim ki, mən rahat yaza bilək, yerimiz olsun. Deməli, dövrü kəsə çevirəndə nə edəcəksiniz? Mötərizənin içərisindəki, yəni dövr edən rəqəmin sayı qədər 9 yazacaqsınız. 9 qaydadır. Mötərizədəki dövr edən rəqəmi də götürüb yazacaqsınız sürətlə və salam birincini çevirdiniz. İkinci, tam hissəni olduğu kimi yazırsınız 9. Yəni bu 9-un oradakı 9-dan əlaqəsi yoxdur. Prosta tam hissədir deyənə yazılır. Mötərizədə dövr eləyən 2 dənə rəqəm var, 12, yəni 2 dənə 9 yazırsınız, 12-ni götürüb yazırsınız sürətlə. Əgər ixtisar varsa, hökmən ixtisar etməlisiniz. Siz çünki ixtisar etmədən o cavabı görməyəcəksiniz testdə. Hər ikisi 3-ə bölünür. Yuxarıya düşür 4, aşağıya düşür 33. Sonra aşağıya baxaq. Qarışıq dövr onluq kəsrlərdə biraz vəziyyət başqadır. Deməli, burada nə edəcəksiniz? Baxın, dövr eləyən hissə qədər 9 vergüllə mötərizənin arasındakı rəqəmlərin sayı qədər 0 yazılmalıdır. Yəni 1, 9, 1, 0-ınız olacaq məxrəcdə. Sonra nə edəməlisiniz? Vergüldən sonrakı ədədi bütün birləşdirirsiniz. Yəni 1 ilə 5-i birləşdirdiniz 15. Çıxırsınız bu vergüllə mötərizənin arasındakı ədədi. Nə oldu? 3 tam 90-da 16. Təbii ki, ixtisarınız varsa ixtisar eləyəcəksiniz. İxtisar 16 yox, daha doğrusu 14. İxtisar hökmən lazımdır. 3 tam 2 ixtisar gedir 7, 2 ixtisar gedir 45.
Eyni qayda ilə buna baxsaq. 4 tam. Baxın, bir dənə 9 yazmalıyam. Çünki mötərizənin içərisində bir dənə rəqam var. 2 dənə isə 0 yazmalıyam. Yəni 900-də. Sonra virgüldən sonraki rəqəmləri birləşdirib yazıram. 126 çıxılsın bu aradakı rəqəm 12. Bu da nəyi verir bizə? 4 tam 900-də. 126-dan 12 çıxıram. 114. Uşaqlar, görürsünüz, rəqəmlərin toplayanda 3-ə bölünür, özü də cütdür. Aşağıdakı da cüt ədəddir, həm də rəqəmləri cəmi 3-ə bölünür. Deməli, həm 3-ə, həm 2-yə bölünən ədədlər 6-ya bölündüyü üçün biz bunları 6-ya ixtisar eləyə bilərik. 6-ya da ixtisar edən zaman 900-ü 6-ya ixtisar eləyəcəksiniz, düşəcək 150. 114-ü 6-ya ixtisar edəndə düşəcək, deməli, 11-in içində bir dəfədir 6, 54-də 9. 150-də 19. Baxın, bu qeydlərinizi də yazın, götürün qəşəy səliqəli şəkildə. İndi mən bura bir neçə dənə nümunə seçmişəm. Adi və onluq kəsrlərə aid onları işləyək. Bunları işləyək ki, testləri toplulardan rahat işləyə biləsiniz. 25-də 6 vurulsun 3 tam 4-də 3 vurulsun 9-da 8. Bərabərdir. Olacaq 25-də 6 vurulsun. 4-də 3 dəfə 4, 12. 3-ü də üzərinə gələndə bunu çevirməliyik. Yaxa. 15 vurulsun. 9-da 8. Deməli, ixtisar eləyək. 4-lə 8 gedir, 2 qalır burada. 15-lə 25-5-ə ixtisar gedəcək. Burada 5, burada 3 qalacaq. 6 ilə də 9-u ixtisar aparsam 3-ə. Burada 2 qalacaq, burada 3. Baxın, bu 3 ilə bu 3-ü təkrar ixtisar apara bilərəm. Yuxarıda qaldı mənim əlimdə 2 ilə 2, onları vuracaqsınız. Aşağıda ancaq 5 qalıb, cavabınız olacaq 5-də 4. Növbəti sualımıza baxaq. 9 tam 10-da 4 vurulsun, 14 tam 10-da 3 çıxılsın. 9 tam 10-da 4 vurulsun, 4 tam 10-da 3. Uşaqlar, bunları ayrı-ayrı vurub çıxa bilərsiniz. Yəni, heç bir problem yoxdur. Amma siz həmişə çalışın, sizə vaxt qazandıran üsullardan istifadə edin. Çünki hər kisinin tərkibində görürsünüz 9, 10, 4 var. Ortaq vurub çıxartma qaydasını bilirik də natural ədədlərdən. Orada da demişdim dərsin izahında. Baxa bilərsiniz. 9, 10, 4-ü çıxartdınız. Birinci tərəfdə 14, tam 10, 3 qaldı. İkinci tərəfdə 4, 10, 3 onları çıxırsınız. 14, 13-dən 4, 14-ü çıxanda 6, 6 çıxma qaydasına görə 10 eləyəcək. Ədəd də 10-a vuranda vergülü bir vaid sağa da artarlar. Çünki 10-un yanında bir dənə 0 var. Olacaq 94. Bunlar hamısı qaydaları yuxarıda deyilə-deyilə gəldi uşaqlar. Sonra burada yazıb 1 çıx 5-də 1, 1 çıx 6-da 1, 1 çıxaq 7-də 1, 1 çıxaq 8-də 1 və 1 çıxaq 9-da 1. Biri yanındakı kəsrə uyğun olaraq nə cür düşünməlisiniz? Bayaq, izah edəndə dedim ki, əgər kəsrin sürəti ilə məxrəci eynidirsə, onun cavabı 1-dir. İndi bu kəsrin birinin yanındakı kəsrin məxrəci 5-dir. Bu 5-ə uyğunlaşdıraq biri. Biri 5-də 5 kimi düşünəcəksiniz. Buradakı biri artıq yanındakı kəsrə görə 6-da 6 kimi düşünəcəksiniz. Buradakı bir yanındakı kəsrin məxrəci 7-dir deyənə 7-də 7 kimi düşünəcəksiniz. Biri hər cür düşünə bilərsiniz, amma sürət məxrəc eyni olmaq şərti ilə. O birin 8-də 8, çıx 8-də 1 və sonuncunu 9-da 9 çıxılsın 9-da 1 kimi düşünəcəksiniz. Məxrəcləri eyni olan kəsrləri necə çıxdıq? Məxrəci olduğu kimi saxlayıb sürətləri çıxırsınız. 5-dən 1 çıxırsınız, cavab 4. İkinci tərəfə baxsanız 6-da 5, 7-də 7-dən 1-i çıxırsınız 6, 8-i saxlayırsınız olduğu kimi 8-dən 1 çıxırsınız 7, yəni məxrəc olduğu kimi saxlanmalıdır. 9-dan da 1 çıxanda 8. İxtisarlarımızın istiqamətinə fikir verin. 5-dən 5 getdi, 6 ilə 6, 7 ilə 7, 8 ilə 8. Bizdə nə qaldı? Birinci kəsrin sürəti, sonuncu kəsrin məxrəci. Deməli, cavabımız 4 bölünsün, 9. Qəşək misallardan biri də bu idi. Bunu da qeydin götürün. Növbəti sual tipi nədir? Ən çox imtihanlara düşən suallardır uşaqlar. Mən seçib qoymuşam bura. Belə kəsrlər verilir. Deyir ki, K-nın neçə natural qiymətində bu kəsr natural ədəddir. Biz bunun surətdəki ədədlərini ayrı-ayrı məxrəcə bölə bilərik. Elə bilin ki, fərz edin, ortaq məxrəci gətirmənin tərsini edirik.
Sonra 2 k'nı k'ya götürüb bölürük, 4'ü bölürük k'ya. Deməli, birinci tərəfdə k kvadratı ilə k ixtisar edəndə qalacaq k'nın 1'i. 2-də nədir axı? Üzərinə gəlsin. Burada k'lar ixtisar edəndə 2, üzərinə gəlsin 4 bölünsün k. Fikir verin, biz bunu kəsirdən azad eləməliyik. Kəsirdən azad eləmək üçün də bir dənə 4 böl k'dır bizə problem yaradan. K'nın yerinə elə ədədləri yazmalısınız ki, bu kəsrin qiyməti natural ədəd olsun. Təbii ki, 4'ün bölənlərini yazacaqsınız ki, 4 tam bölünsün ona, kəsirdən azad olsun. 4'ün də hansı bölənləri var? 1, 2, 4. Neçə dənə belə ədəd var deyirdi? 3 dənə belə kəsir var. Cavabınız olacaq B variantı. Növbəti qəşək suala baxaq. Məxrəci 18 olan və 3-də 1, 2-də 1 aralığında yerləşən adi kəsirlərin sürətləri cəmini tapın. Hansısa adi kəsirlər var? Məxrəci 18-dir. Deyir ki, bu 3-də 1 ilə 2-də 1-in arasında yerləşir uşaqlar. Bunlar da müqayisədir də. Bunların arasında yerləşmək o demək ki, 3-də 1-dən böyük olmalıdır, 2-də 1-dən kiçik, düzdürmü? 3-ə də, 18-ə də, 2-yə də ortaq məxrəc gətirək. Təbii ki, ortaq məxrəcimiz 18-dir. Birincini 18 etməkdən ötürü 6-ya vururuq. Amma məxrəci vurursunuzsa, sürətə hökmən vurmalısınız ki, qiymət dəyişməsin. Sağ tərəfdəkində 9-a vurum ki, 18 etsin, amma sürəti də vurmalıyam. Onda birinci kəsrimiz olacaq 18-də 6, ikinci kəsrimiz olacaq 18-də 9. Və burada 18-də 6 ilə 18-də 9-un arasında hansı kəsirlər var? Yəni, ikisinin yerinə nələr yaza bilərik? Təbii ki, 7 yaza bilərik, bir də 8 yaza bilərik. Deyir, bu kəsirlərin sürətləri cəmini tap. 7 ilə 8-in cəmini bizdən istəmişdi, cavabınız olacaq 15. Növbəti sual tipinə baxaq. 1 bölünsün uşaqlar yazıb dövrdə A. Dövrdə A nə demək oldu? 9-da A. Sonra üstəcə 1 bölünsün 0 tam 0 dövrdə A. Yəni 1, 9, 1, 0 yazmalısınız. 0 ilə A-nı birləşdirəndə elə A, A-dan da 0 çıxanda bura A qalacaq. O bir də 1 bölünsün 1, 9, 2, 0 yazmalısınız 900-də A. Uşaqlar, belə mərtəbəli kəsirlər olanda bu məxrəcdəki ədədi qaldırın yuxarı. Çünki vurmaya çevirəndə sürətlə məxrəcin yeri dəyişir axı. Eləyəcək 9 bölünsün A, 90 bölünsün A və üstəcə 900 bölünsün A. Məxrəcləri eynidirsə sürətləri toplamalısınız. 9 üstəcə 90 üstəcə 900-ü böləcək 999. İndi deyir ki, bu kəsrin qiyməti 333-ə bərabərdir. Bax, şərtdə özü verib. Deməli, A-nın yerinə mən hansı natural ədədi qoymalıyam ki? 999-u A-ya böləndə kəsir xətti bölməni bildirir də. 333 düşsün, təbii ki, A-nın yerinə 3 yazmalıyıq. Deməli, testin cavabı olacaq 3. Növbəti sual tipinə baxaq. Piyada yolun 12-də 7 hissəsini getmişdi. Bu sizin yol. Amma bilmirik nə qədərdir, olsun x. Amma deyir ki, bunun 12-də 7-sini gedib. Daha deyir, 35 kilometr getməlidir ki, mənzilə çatsın. Onda 12-də 7x yazmalıyam bura uşaqlar. X-in 12-də 7-si, 12-də 7x-dir. Ədədin hissəsini tapmasında dedik bunu. Onda tənliyimiz belə olacaq. X bərabərdir, yəni bütün yol bərabərdir. 12-də 7x üstəcə 35. Tənlik qurmanla da gedə bilərsiniz, tənliksiz də deyəcəm. X-dən 12-də 7x-i çıxırsınız, 35 qalır. 12-də 7, buradakı x-i 12-də 12x kimi düşünə bilərsiniz yanındakı kəsrə görə. Bu eləyəcək 12-də 5x, bərabərdir 35. İndi burada x-i tapmaq üçün nə eləməlisiniz? X axı məhçul vuruqdur. 35-i 12-də 5-ə bölməlisiniz. Yəni 35-i vuracaqsınız 5-də 12-yə. İxtisar edəcəksiniz burada 7, 7-ni də 12-yə vuracaqsınız 84. Tənliksiz nə cür gedə bilərdiniz? 12-də 7 hissəsini gedibsə, qalıb 12-də 5 hissəsi və bu 12-də 5 hissəsi 35-dir yolun. 12-də 5 hissəsi 35 olan ədəd. Bu da hissəsinə görə ədədin tapılmasıdır. Deməli, nə eləyəcəksiniz? 35-i böləcəksiniz 12-də 5-ə. 35-i vuracaqsınız tərsinə çevirib 5-də 12-yə. Burada ixtisarla gedəcək 7-nə 12-yə cavabınız olacaq 84. Yəni, ürək istəyən tənliyi ilə həll edə bilər məsələni, ürək istəyən tənliksiz. Kim necə istəyirsən?
diaqramlarda nə etməlisiniz? Uşaqlar, diaqramlar bəzən dərəcələrlə verilir. Dərəcə ilə verilirsə çevrə, demək ki 360 dərəcəyi tamamlamalısınız. Faizlə verilirsə 100% tamamlamalısınız. Hissə ilə verilirsə tam 1-ə tamamlamalısınız. Burada baxın 11-də 2 var, 11-də 1, 11-də 2, 11-də 3. Onları toplayaq görək nə qədər eləyəcək. 11-də 2, 11-də 1, 11-də 2, 11-də 3. Məxrəci eyni saxlayıb sürətləri toplamalısınız. 2, 1, 2, 3, cavab verir 8, düzdür mü? 11-də 8 hissə buralara aiddir. Onda 4-cü hissəyə qalır 11-də 11-dən, yəni bütöv bir hissədən çıxmalısınız 11-də 8-i. Qalacaq 11-də 3. İndi bizə nə deyir? Qulaq asın. 5-ci gün 20 ədəd mal satılıb 5-ci gün. 5-ci günə axtardıq, 5-ci günə uyğun gələn hissə 11-də 2-dir. Yəni 11-də 2 hissəsi 20 ədəddir. Soruşur 4-cü gün nə qədər mal satılar? Yəni 11-də 3-ə uyğun gələn ədəd neçədir? Bunu da bildiyimiz tənasüblə həll eləyə bilərik. Tənasüb necədir? Çarpaz vurursunuz bunları. Bir-birinə bərabərləşdirirsiniz. 11-də 2 vurulsun x, bərabərdir 11-də 3 vurulsun 20. Uşaqlar, sağdan da, soldan da, məxrəcdən bu ədədləri götürə bilərsiniz. Yəni, buna ixtisar deyə bilirsiniz. Sağdan, soldan eyni yerdə duran ədədləri götürə bilərsiniz. Və yaxud sağı da, solu da, baxın, burada da 2-yə bölə bilərsiniz. Burada 1 düşür, burada 10 düşür. Onda x bərabər qalacaq 3 ilə 10-un hasili, yəni 30. Burada 30 ədəd mal satılıb. Növbəti suala baxın, bu belə kəsirlər düşür. Bu formada kəsirləri həll eləmək üçün nə edəcəksiniz? Hamısının sürəti eynidir. Sürətləri eynidir uşaqlar. Məxrəcdə də müəyyən bir ardıcıllıqla onları artır. Baxın, 2 vahid, 2 vahid artırlar. Bunun rahat həll eləmə qaydası nədir? Birincin kəsrin məxrəcindəki birinci ədədi götürürsünüz və sonuncu kəsrin sonuncu ədədini götürürsünüz, vurursunuz. 4 vur, 14. İndi bu arada da neçə dənə kəsirlər varsa onları müəyyən eləyib. Onların sürətini toplamalısınız. Baxın, burada 6 vur 8 isə sonra 8 vurulsun 10 gələcəkdir. Bunu yazmayıb, amma siz özünüz yaza bilərsiniz. Sonra da 10 vurulsun 12 gələcəkdir 3. Yəni cəmi 5 dənə kəsir var, 5 dənə 3 var sürətdə. O sürətlərdəki 3-lərin hamısını toplamalısınız. 5 dənə də 3-ü toplayanda eləyəcək 15, aşağıda 4-ü 14-də vuranda eləyəcək 56. Testin cavabı olacaq 56-da 15. Aydındır mı? Və sonuncu, qəşək bir sualdır. Məxrəci 120 olan düzgün kəsirlərdən neçəsi ixtisar olunandır? İndi ixtisar olunan və ixtisar olunmayan kəsirlərə baxaq. Əgər kəsrin sürəti və məxrəci qarşılıqlı sadə ədəddirsə, belə kəsirlər ixtisar olunmayan kəsirlər adlanır. İxtisar olunmayan kəsirlərin də sayını tapmaq üçün düsturu deyəcəm. Deməli, qarşılıqlı sadə ədədlərin sayını tapmalısınız. Qarşılıqlı sadə ədədlərin sayını tapmaqdan ötürü bizim hansısa bir ədədimiz veriləcək. Ədədi tutaq ki, P ilə işarə elədim. Onu sadə vuruqlarına ayıracaqsınız. Sonra qarşılıqlı sadə ədədlərin sayını tapmaq üçün P-ni götürüb bir çıxılsın. Bax, bu vuruq. A-nın tərsi. Sonra bir çıxılsın, bu vuruq. B-nin tərsi, bir də S-nin tərsi. Bunlara vuracaqsınız. İndi bizdə nə demişdi? Məxrəci 120 olan düzgün kəsirlərdən neçəsi ixtisar olunandır? Olunandır yazmışıq. Hə? İxtisar olunmayanların sayını tapıb, sonra olunanları tapacaq. Deməli, birinci qarşılıqlı sadə ədədlərin sayını tapmaqdan ötürü 120-ni sadə vuruqlarına ayıracaqsınız uşaqlar. 120 2-yə gedir 60, 60 2-yə bölünür 30, 30 2-yə bölünür 15, 15 3-ə 5, 5-ə 1. Deməli, 120-ni sadə vuruqları oldu 2-nin kubu, çünki 2-dən 3 dənədir, 3-dən 1 dənədir, 5-dən 1 dənə. Birləri yaza da bilərsiniz, yazmaya da sərbəstsiz o mövzuda. Qarşılıqlı sadə ədədlərin sayını tapırıq 120 ilə qarşılıqlı sadə. 120-ni götürüb vurmalıyıq. 1 çıxılsın 2-də 1-ə, 1 çıxılsın 3-də 1 və 1 çıxılsın 5-də 1-ə. Deməli, o da eləyəcək 120 vurulsun. 1-dən 2-də 1 çıxanda 1-i 2-də 2 kimi düşünürük. 2-də 2-dən 2-də 1 çıxanda 2-də 1. Burada 1-i 3-də 1 çıxılsın 3-də 1 eləyəcək 3-də 2. 1 çıx 5-də 1-də 5-də 4. 2 ilə 2 ixtisar gəlsin. 120 3-ə ixtisar gedir, qalacaq burada 40.
40-nın da 5-i ixtisar aparsaq, burada qalacaq 8. 8 ilə 4-ə vursanız, burada 4 qalıb, bax, 32. 32 dənə 120 ilə qarşılıqlı sadə ədəd var, uşaqlar. Deməli, 32 dənə ixtisar olunmayan kəsr var. İxtisar olunmayan. Çünki 120 ilə qarşılıqlı sadə ədəd heç biri də bölünməyəcəklər. Məxrəci 120 olan cəmi bizim neçə dənə düzgün kəsrimiz var? Söhbət düzgün kəsrlərdən gedirdi axı. Məxrəci 120 olan cəmi bizim 119 dənə düzgün kəsrimiz var. Çünki 120-də 1, 120-də 2, 120-də 3, 120-də 119. Burada düzgün kəsrlərin sayı qurtarır. Artıq 120-də 120 düzgün olmayandır. Bax, 119 düzgün kəsrimiz var. Düzgün kəsr. Və onlardan 32-si ixtisar olunmur. Olunmur. Onda yerdə qalanlar ixtisar olunanlardır. Sizdən ixtisar olunanların sayını soruşur. Baxın, bundan çıxacaqsınız 32-ni. Qalacaq 87 ixtisar olunan. Bax, imtahanlarda uşaqlar baxın. Bu tipli suallardan çox gəlir. Həm ixtisar olunanların sayını verir, həm soruşur, həm də ixtisar olunmayanların. Olunmayanların sayı birbaşa qarşılıqlı sadə ədədlərin sayıdır. Amma ixtisar olunanların sayını tapanda bir vahidi azaldırsınız ədədi, həmin ədəddən qarşılıqlı sadə ədədlərin sayına çıxırsınız. Yaxşı uşaqlar, bizim bugünkü dərs izahımız bu idi. Növbəti dərslərdə görüşənə dək hələlik özünüzə yaxşı baxın. Kanala abunə olun. Videonu bəyənməyi, rəy yazmağı unutmayın uşaqlar. Sağ olun.